Salam, hörmətli izləyicilər. Bugün fonetika bölməsindən N samitinin tələffüz formalarına baxacağıq. Bildiyimiz kimi N cingiltili samitdir və kar qarşılığı yoxdur. Azərbaycan dilində 4 samit səsimiz vardır ki, onların kar qarşılığı yoxdur. Bunlar L, M, N və R samitləridir. Bunlara həmçinin sonor samitlər deyirik. N samitinin tələffüz formalarına baxaq. Əsas qaydalarımız aşağıdakı kimidir. Sözdə N samitindən sonra B, M, P hərfləri gələrsə, N samiti M kimi tələffüz olunur. Məsələn, şənbə yazırıq, şənbə tələffüz edirik. Sonra donmaq, dinməz, günbəz, son beşik, 15, ambar, qəmbər, zəmbil, zambax, sümbül, qonmaq, tənbəl, minbər, mampası. Burada diqqət etdinizsə, N kimi yazılan hərflərimiz M kimi tələffüz olundu. Yəni, bax, gördüyümüz kimi donmaq yazdıq, donmaq. Tələffüzdə isə N, M-ya çevrildi. Həmçinin monpası yazdıq, tələffüzdə mampası, yəni M-ya çevrildi. Sonra dilimizdə bəzi sözlər var ki, bu qaydalara tabe olmur. Yəni, burada əsas qaydamız necədir? Birincidə qeyd etdiyimiz kimi, N samitindən sonra B, M, P hərfləri gələrsə, N samiti M kimi tələffüz olundu. Amma aşağıda göstərəcəyimiz sözlərdə isə M ilə yazılır və M ilə də tələffüz olunur. Həmin sözlərimiz bunlardır. Kombayn, kombi, kombinasiya, embrion, kampaniya, sambo, olimpiya, kömbə, hambal, pambıq, lampa, ambulans, ambisiya, embargo, emblem, lampa, qumbara, simfoniya, ansambl, kompas, kompot, peyğəmbər, bomba, kombinat, amper. Yəni, burada əsas nələrə diqqət etməliyik? Testlərdə qarşımıza belə formalarda çıxa bilər ki, məsələn, lampa yazılır və sonra tələffüzü lampa kimi verilir. Bu səhvdir. Çünki dediyimiz kimi, bu sözlərdə N hərfi yoxdur. Yəni, N ilə yazıla bilməz. Lampa kimi yazırıq və lampa kimi tələffüz edirik. Buna görə də bu sözlərə son dərəcə diqqət yetirərək bunların yazılış və tələffüz formalarını öyrənməliyik ki, testlərdə səhvimiz olmasın. Həmçinin dilimizdə bir sıra mürəkkəb sözlər var ki, bunlarda da N, M kimi tələffüz edilmir. Məsələn, əyin baş, can başla, yəni bunlarda da yazıldığı kimi tələffüz olunur. Bugünlük izahlarımız bu qədər. Növbəti izahlarda görüşənə qədər.